Çağrı efirdə də əziz tamaşaçılar. Xatırladırım ki, Herbaflora şirkətinin fitonat limonadları 100% təbiidir və bu limonadlar bir çox marketlərdə demək olar ki var, amma bizim marketlərdə 100% var. Fitonat limonadları 100% təbiidir. Tərkibində monomoleküler su, yəni əsas o məsələ odur ki, o tərtəmiz, şəffaf bir sudan hazırlanır ki, o suyun özü insan orqanizmində sağlamlıq kimi təsir göstərə bilir. Xüsusən də iftar süfrələrinizin bəzəyi olacaq bu dadlı sulardan alın, fitonat limonadlarını alın. Odur ki, mən də məsləhət görürəm, marketlərə müraciət edin. Ağız dadıdır, sağlamlıqdır, dadına görə də süfrənizin bəzəyi olacaq, uşaqların isə sevimlisi olacaq. Bizim telefonlarımız açıqdır 510 32 79 və 492 16 20 və 69 74 SMS ünvanımız açıqdır. O ki, qaldı bayaqları sual vardı ki, bir tamaşaçımız buyurdu ki, onda bir ürək takikardiyası da var və barmaqları ağrıyır. Füzul müəllim, istəyərdim onu. Deməli, ballı nanə bitkisindən götürün 100 qram. 100 qram yemişan bitkisi, 100 qram damotu bitkisi və 100 qram da pişik otu bitkisi. Bunların qarışıqlarından gündə 3 dəfə daxilə qəbul edin və yaxud da teakart sayımızdan da bizim daxilə qəbul edə bilərsiniz. Çox sağ olun. Ballı nanə də bilirsiniz də ki, elə bir bitkidir. Onun ballı baba da adı var. Ondan sonra müxtəlif adları var. Adları var. Siz zəhmət olmasa otların adını deyəndə biraz elə deyin ki, bəzi siz elmi adını deyirsiniz, çox adam tanımır onları. O cəmaət tanıdığı adları da deyin ki, qoy tanısın. Onun bir adı da limon otudur. Yəni ballı nanə, limon otu, sonra ballı baba. Yəni məsələn, pişik otu deyəndə adam valeryan deyən kimi. Əslində qalan melissa. Melissa kimi gedir. Latın dilindəki adı. Bəli, latın dilində. Bu bitkidən ümumiyyətlə Avropada 300-dən çox preparat hazırlayıblar. 300-dən çox preparat. Çox bir Avropada məşhur bir bitkidir. Həmçinin də elə düşünürdülər ki, demək, əsrin müəyyən bir dövründə, keçən əsrin müəyyən bir dövründə elə düşünürdülər ki, hətta xərçəng xəstəliyinin belə bu müalicəsidir və salam. Bundan başqa bitki yoxdur. Sonra da məlum oldu ki, yox. Müəyyən bir müalicə vasitəsi kimi istifadə olunur, amma çox gözəl bitkidir. Məsələn, onun yarpağı, tut yarpağına oxşasa da, nanə də. Böyükdür tut yarpağı. Amma limonun iyi gəlir. Ətri limon iyidir. Ona görə limonotu da deyirlər el arasında. Ballı nanə. Ballı baba, ballı nanə, limonotu, melissa kimi çox gözəl bir bitkidir. Füzuli müəllim də onu yaxşı yada saldı. Alo. Alo. Bizim elə isə SMS-lərimizi, tamaşaçımız cavab verə qədər mən SMS-ləri cavablandıraq. Alo. Bəli. Salam Fiyat müəllim. Əleyküm əssalam. Mənim sizə iki sualım olacaq. Buyurun. 49 yaşım var, ayaqlarımda tromb var. Demək, o 22 ildə ayaqlarımda tromb var, uşaqlarımdan qalıb başlayın. Yəni, onun üçün bir çarə istəyirəm. İkinci sualımda oğlumla bağlıdır. 22 yaşı var, tənə ilə ağız hissəsində, bığ yerində pirşiklər olur, irinli pirşiklər olur. Hə, civzələr olur. Onun üçün bir çarə deyərdir, zəhmət olmasın. Aha, civzələr olur. Bəli. Və siz bunu müayənə elətdirmişsiniz. Neçə yaşı dediniz oğlunuzu? 22 yaşı var oğlumun, tənə ilə bu. Evli deyil də, yəqin elə. Xeyr, xeyr. Aydın oldu, təşəkkür edirəm. Bir də xayək edirəm, bu məsləhət verərdir bizə. Aydın oldu, təşəkkür edirəm, sağ olun. İkinci səngi qəbul edək, alo. Alo, yoxdur. O zaman tamaşaçılarımız bir qədər... Bəli, bir qədər... Alo, salam, mələk. Buyuruz, əleyküm əsəlam. Doktor, salam, mələk, doktorlarım, mən... Bir dəqiq, xanım, televizorun səsini bir qədər azaldın. Biz də anlayaq, görək siz nə deyirsiniz? Televizorun səsini bir qədər azaldın, zəhmət olmasa. Aha, buyuruz indi. Reumatoid artrit var. Reumatoid artrit var sizdə. Sonra? Bəli, müalicələr götürürəm, bildi, amma xeyir eləmir. Müalicələr sizə xeyir eləmir. Yəni, dərman müalicələri eləyirsiniz, amma xeyir eləmir. Bəli, yeriyə bilmirəm. Yeriyəndə dərimdə elə bir ağırlar. Neçə yaşınız var? 50 yaş. 50 yaşınız var və çəki məsələsində bir zəhmət olmasa deyəsiniz, çox ağır döyürsünüz ki? Yox, yox, hər dəfə 65. Neçə ildir xəstələrə xəstəliyə tutulmuş? Bir neçə ildi var idi, amma bir il, iki laf kəsdik formadadır, maricə verirəm, verirəm. Düyünlər var mı, düyünlər? Yox, demək olar ki, yox. Bir qapağındadır. Aydın oldu. Təşəkkür edirəm. Sağ olun, Arzu xanım. Birinci sualla bağlı zəhmət olmasa, 49 yaşı var, tromb var. Bəli, tromboflebit xəstəliyidir. Təbii ki, yəqin bu diaqnoz qoyulub. Tromboflebit xəstəliyidir özü uzun müddətli müalicə tələb edən
bir xəstəlikdir və burada yəni bir kursla kimsə də desə də ki bunu bir kursla müalicə edib sağalmaq olar, bu təbii ki düzgün deyil. Burada təkcə dərman müalicəsi deyil, yəqin ki bitki müalicəsinin Füzuli müəllim deyəcə, burada qidalanma, həyat tərzi çox böyük rol oynayır və xanımın da gəlib yaşının elə bir dövrünə düşüb ki adətən klimakterik dövrdə belə xəstəliklərdə kəskinləşmə daha çox olur. Və o müəyyən dövrdən sonra əgər bu deyilənlərə riayət olunsa klimakterik dövr keçdikdən sonra orada biraz sönmə olur həmin o tromb olan tərəfdə. İndi onu ya operativ müdaxilə ilə eləyə bilərlər ya belə müalicələri yəqin ki aparırlar. Və mən bilirəm ki Füzuli müəllim gildə də onu çox yaxşı alacaqlar. Aslında deyil, ayaqlarında. Bəli, tromblar 50 yaşında. Aydın. Deməli, xalq tabiətində trombun müalicəsi üçün çox gözəl reseplər var. Deyim, bunlardan bir-bir istifadə edin inşallah. Deməli, sirkə götürün alma sirkəsi, amma təmiz alma sirkəsi olsun. Deməli, bu alma sirkəsindən 2 xörək qaşığı alma sirkəsi, 1 xörək qaşığı bal. Hər axşam bunu bir stəkan suda həll edin, daxilə qəbul edin. Deməli, bu damarların elastikləşməsini çoxaldacaq. Bir də sirkəyə adi marlini bintib belə sirkədə isladın və ondan ayağınızı bağlayın, ayaqlarınızı bədəninizdən yuxarı istiqamətdə saxlayın. Hər gündə bir dəfə bunu eləyin, yarım saat bunu eləyin. Bir də bizim bax, bu serebrotiya çayımız var. Bu isə demək olar yumuşaldıcı damarların elastikliyini artıran bütün dərman bitkilərini biz bu çayın içərisində demək toplamışıq. Bu çaydan gündə 3 dəfə daxilə qəbul eləyin, inşallah kömür olacaq. Təşəkkür edirəm. Füzuli müəllim, bir də dedi, oğlunun 22 yaşı var, cirsələrlə bağlı. Biz bu ayda Fikrət müəllim də elan eləyib, yəni biz Herbaflora firmasında ümumiyyətlə sifət xəstəlikləri üçün bir pulsuz kampaniya keçmişik, yəni davam edir. Siz yenə də ora fitokluba gedin, biyan paraşoku oradan götürərsiniz, gülünbaharın paraşokunu götürərsiniz və bir də gil. Bunların üçünün qarışığından xına formasında, belə adi xına formasında hazırlayarsınız. İnşallah həmin çivzələrin üstünə gündə bir dəfə 20-25 dəqiqə saxlamaq şərti ilə edin. Həll problem yox, həll olub gedir. Təşəkkür. Bir də xanım revmatoid artritlə bağlı dedi ağırlaşma. Arzu xanım. Revmatoid artrit öz ümumiyyətlə biraz geniş yayılmış xəstəlikdir. Artıq sistem xəstəliyi kimi qeyd olunur və əgər kəskin dövründə revmatoid artritdə düzgün müalicə aparılırsa, tamamilə əlamətləri keçir gedir. Və xanım deyəsən dedi 2 ildir də, 1-2-3 ildir. Yəqin o kəsdən hazırlaşma var, hətta yermək çətinliyi var. Ona görə də bunun dərman müalicəsi var. İndi onu yəqin ki dərman müalicəsini eləyiblər. Bu çox yenə deyirəm çox vaxt aparır. Yenə də fikir verim gəlir yenə klimakterik dövrə yaxın düşür. Yəni klimakterik dövrdə bütün xəstəliklərdə fəsadlaşma gedir. Ona görə xanım bu il havalar da istiləşəndə xüsusən revmatoid artritin abıçına adətən bu revmatik xəstəliklər çox vaxt qışda verir. Kəskinləşmə. Amma revmatoidla artrit lap havalar istiləşəndə daha çox kəskinləşmə verir. Ona görə də bunların müalicəsini indi Füzuli müəllim deyəcək, amma yəqin ki, dərman müalicəsi aparılır. Düzgün seçilən müalicədə tam müalicə eləmək mümkündür. Heç olmasa remissiyası uzun olur. Təşəkkür edirəm. Mən ümumiyyətlə biraz şübhələndim onu revmatoid artritdən. Nəyə görə? Ümumiyyətlə, revmatoidlə artrit kiçik oynaqlardan başlayır. Bəli. Amma xanım dedi ki, mənim diz oynağımda problem var. Ayaqlarımda da var. Hə, ayaqlarımda. Ümumiyyətlə, kiçik oynaqlardan başlayır. Məsələn, əl oynaqlarında daha çox düyünlər olur, ağrılar olur, gizliltilər olur. Və ondan sonra isə böyük oynaqlara keçir. Revmatizmadan fərqli olaraq. Ya onu bir siz yoxlatdırın inşallah. Əgər revmatoid artrit varsa, ümumiyyətlə, burada daxilə lavandanın dəmlənməsi çox gözəl bir nəticə verir. Bu lavanda dəmlənməsini siz bir 4-5 ay müddətinə içməlisiniz. Gündə 3 dəfə, hər dəfə də bir çay qaşığı götürün, bir stəkan suda dəmləməsini gündə 3 dəfə daxilə qəbul edin. Çox gözəl bir nəticə verir. Əgər revmatoid artritin diaqnozu qoyulubsa. Çox sağ olun, Füzuli müəllim. Burada bizim SMS-lərimiz də çoxdur və biz onun çox müəyyən bir hissəsini cavablandırmışıq. İstəyirdim ki, məsələn, yazır ki, salam həkim, mənim əllərimin üstündə qara xal kimi ləkələr əmələ gəlib, ona nə etsəm gedər, bir şey deyin, sağ olun, Aytən Bərdəli. Aytən Bərdəli belə bir şey yazır, əllərin üstündə qara ləkələr əmələ gəlib. Sonra bir başqası yazır ki, mənim 22 yaşım var, kürəyimdə, qolumda civzə var, sonra da ləkəsi qalır, getmir, çox xahiş edirəm, mənə bir çarə deyin. Yəni, ləkələrlə bağlı belə bir civzələrdən sonra. Ümumiyyətlə,
Nöqtəvari ləkələr çox vaxt virus mənşəli olur. Ümumiyyətlə, çox vaxt hallarda yəni virus mənşəli olur. Əvvəlcə iynənin ucu boyda hissələr görsənir. Məsələn, HPV virusları var. Bu iynənin ucu boyda görsənir və sonra yavaş-yavaş böyüyür. Çillər, məsələn, insan orqanizmində olan çillər çox vaxt, məsələn, bir 40 yaşdan keçən qadınlarda daha çox olur. Bu da virus mənşəlidir. Ümumiyyətlə, virus, çillərin çoxu virus mənşəli olduğundan burada əsas müalicə orqanizmin qüvvətləndirilməsindən, birinci növbədə qüvvətləndirilməsindən aparılmalıdır. Bunun üçün əsasən qara ciyəri daha doğrusu deyərdim ki, qüvvətləndirici vasitələrdən istifadə edin. Məsələn, alaqanqal bitkisinin dəmləməsində. Mən bir resept deyim, elə bunu siz bu formada daxilə qəbul edin. Alaqanqal bitkisi götürün 100 qram, 100 qram jenşin bitkisi götürün, 100 qram elektrokok bitkisi götürün, solma səy bitkisi 100 qram götürün. Bu bitkilərin qarışığını təxminən 1-2 ay müddətinə daxilə qəbul edin. Xaricə isə yatıq qanqalın bişirməsindən, məsələn, yatıq qanqal və gülünbahar bitkilərin bişirməsindən xaricə, məsələn, 200 qram yatıq qanqal və 200 qram gülünbahar bitkisi götürün və bunu 2-3 gündən bir vanna eləyin. Bu dəri səpkilərində, dəri virus mənşəli dəri səpkilərində bu çox gözəl nəticə verir. Və yaxud da biyan paraşoku götürün, bir hissə biyan paraşoku, bir hissə ağ cil götürün və bir hissə gülünbahar. Bütün bu para qarışıqları xınar formasında, məsələn, sürtmə formasında bütün bədənizə sürtün, bu da çox gözəl nəticə verir. Bir də bəzi yerlərdə bu səpkilərdən sonra ləkələr də qala bilir. Bu ləkələri isə badiyaqa, su süngəri bitkisini su ilə qarışdırın, həmin ləkələrin üzərində saxlayın. Bunu 2 gündən bir biraz yandırıcı effekt verir. Çox yandırmasın, az bir vaxt yandırana qədər saxlayın, 15-20 dəqiqə. Ləkələrin götürülməsi üçün çox gözəl vasitədir. Udhindinin, məsələn, özünün paraşokun da ləkə üzərində saxlayanda 10-15 dəqiqə xına kimi, məsələn, adi xına kimi bişirilir və həmin ləkələrin üzərində saxlanılır. Bu da çox gözəl nəticədir. Çox sağ olun, Hüzur müəllim. Bu, xanım dedi ki, ləkələr heç bir cildədən zatdan deyil. Burada sadəcə olaraq mən, məsələn, əllərimin üstündə deyir qara xal. Bəzən bu genetik ola bilər. Məsələn, nəsillik olan adamlar var. Müəyyən bir yaş devri keçəndən sonra görürsən ki, əlinin üstündə, sifətinin müəyyən yerlərində qara ləkələr kimi əmələ gəlir. Bunu da nəzərə alsın. Çünki dəri altı olursa, bəli. Bəli. Və əgər dəri üstündədirsə, burada, məsələn, limonla bir qədər simitan götürsün, ora biraz limon suyu əlavə eləsin və biraz da kərəüz suyu əlavə eləsin, sürtsün. Əgər müəyyən müddətdə təmizlənsə, deməli, bu artıq... Limonla sirkənin də qarışığı yaşlanır. Və Füzuli müəllim daha maraqlısını dedi. Təşəkkür edirəm, Füzuli müəllim. Burada bizim SMS-lərimizin içində kökəlmə ilə bağlı çoxlu. Yazıq, salam, mənim 20 yaşım var. 1 metr 67 santimetr boyumdur, 39 kilo çəkimdir, yaxşı da yeyirəm, qurdum da yoxdur, kökəlmək istəyirəm. Bax, 39 gəmi 42 kilogram çəkisi var və belə də sözün düzü çox, məsələn yazır ki, salam, çoxlu yemək yeyirəm, ancaq kökəlmirəm. Və yaxud da ki, 25 yaşım var, kökəlmək istəyirəm. Nə edim, bir aydır ki, burada yazılıb dərman vitamini, mən adını çəkmək istəmirəm, yazır qəbul edirəm, effekt yoxdur, sağ olun, yəni belə çoxdur. Bilirsiniz, indi iki sual var da, ya kimsə kökəlmək istəyir, ya da kimsə arıqlamaq istəyir, yəni ki, orta mövqədə olan yoxdur. Bu, bilirsiniz, arılığın səbəbi çox vaxtı hormonal səbəblər. İndi xanım özü yazır ki, qurd yoxdur, filan xəstəliyim yoxdur. Çox vaxt hormonal, indi biz ondan başqa digər sualları deyirsək, menstrual siklda ola bilsin ki, müəyyən pozğunluqlar var, onunla da əlaqədar olur. Burada sırf hormonal mənşəli ola bilər. Və bir, o, sizin bir yaxud dediyiniz o genetik məsələ var. Bax, ailələr var da, hamısı müəyyən yaşa qədər hamısı arıq olur və heç bir də problemi yoxdur. Müəyyən bir yaşdan sonra, tutaq ki, doğuşdan sonra, hansısa bir müəyyən haldan sonra hamısı gəlir normallaşır. Yəni, bunu özünüzə çox böyük belə dərd eləmək lazım deyil. Qaldı ki, o kökəlməyə mən Füzuli müəllimi qabaqlayayım. Sizin şəfa vitaminin mən doğrudan öz xəstələrimi çox işlətmişəm. Doğrudan çox yaxşı təsir edir. Burada söhbət onun sırf kökəlməyindən gedmir. Görünür antioksidan təsiri nəticəsində, maddələr mübadiləsinin yaxşılaşması nəticəsində xəstələrə çox yaxşı. Bax, bu bir 3-4 ay bundan əvvəl belə bir xəstə müraciət eləmişdi. Hər şey eləmişlər. İnandırım sizi şəfa vitamini.
Bu şəfa vitamini o qədər gözəldir. O deyir ki, bu kino ki var, o qədər gözəldir. Bu şəfa vitamini ki var, bunun tərkibini sayın bir dənə. Məsələn, qara qarağatın şirəsi var burada. Biyan kökünün şirəsi var. Böyürtükənin şirəsi var. Sonra evkalipt, dazotu, kəklik otu. Yəni, bu qədər komponent olan bir şey, ziyanlı bir şey ola bilərmi? Bu o qədər gözəl bir şeydir ki, inanın ki, qan dövranı pozğunluğundan tutmuş, ta uşaqlarda geri qalma olur, görürsünüz ki, müəyyən bir boy artmır. Bunların özündə də çox yaxşı təsir. Özü də həkimlər hamısı sizə gəlib deyirlər ki, o nə gözəl bir şeydir, siz bax birinci həkim deyilsiniz. Bəli, bəli, yəni. Bəli, çox yaxşıdır və bundan başqa müəyyən qədər maddələr mübadiləsində pozğunluğu olanda, həzm sistemində normal olmayanda da, bax, bu arıqlama məsələsi. Orada biraz şəkər də var, biraz dadlıdır, şirinlidir. Mən düşünürdüm ki, uşağa verəndə yəqin ki, bu iştahını pozacaq, uşaq yeməyəcək. Əksinə, hansı uşaqlar ki, yaxşı yemirlər, bir saat qabaq ona verin, o uşaqlar başlayacaq möhkəm yeməyə. Çox gözəl bir şeydir. Əlavə, buyurun sizinlə. Bir balaca, bir dənə hədis deyim, kökəlməklə bağlı. Deməli, Peyğəmbərimiz sallallahu əleyhi və səlləm o vaxt bizim Ayşə anamızla evlənməmişdən qabaq, Ayşə anamızın deməli çəkisi çox yüngül olur. Və bundan məsləhət görürlər ki, sən bir balaca kökəlməlisən. Ona bir nəfər resept deyir. Deyir, balqabaqdan və xurmadan çox istifadə elə. Və bu da həmin resepti başlayır eləməyə və deyir, qısa bir zamanda deyir, mən kökəldim. Yəni, balqabaq və xurma. Yəni, bunların ikisini də ayrı aralıqda çox daxilə qəbul edin. Bir də küncüt, nə, qozun balla qarışdırın, küncüt bir də qozu balla qarışdırın və bundan da daxilə qəbul edin. Yəni, bunların hamısı kökəlməyə xidmət edir. Və bir də əgər bunların hamısını eləməyə çətinlik çəksəz, o zaman fitoklublara müraciət edin. Orada Sadıq doktor birində oturur. Sadıq doktor da gözəl məcunlar hazırlayır bənövşə yaşıl aptekin yanındakı fitoklubda. Və ikinci fitoklubdadakı həkimlərimiz var. Orada da çox gözəl, Elnur doktor da oradadır. Çox gözəl məcunlar hazırlaya bilərlər sizin üçün kökəlmək üçün. Gedin, götürün. İlham müəllim də oradadır öz balları ilə və bal məhsulları ilə. Yaxınlaşın, çox gözəl məhsullar hazırlasınlar və Füzuli müəllimin dediyi şeylərin hamısını hazırlayıb sizə verə bilərlər. Çox da yaxşı nəticə alacaqsınız. Bizim burada bir dənə SMS-imiz var. Yazır ki, əyribaş, qurd və ya 12 barmaq bağırsağıda yaşayan qurdu tökmək üçün nə lazımdır? Rafinə olunmayan bitki yağını hardan əldə etmək olar? Bax, bunu da fitopuludan əldə etmək olar. Amma qaldı ki, qurda istəyərdim ki, qurdla bağlı bir balaca Arzu xanım. Niyə görə mən bunu deyirəm? Son zamanlar, yəni, çoxdur. Demək olar ki, bax, bu SMS-in içində, məsələn, bir 20 SMS var ki, qurdla bağlıdır. Və hər gündə belə SMS-lər çox gəlir. Zənglər gəlir. Siz, bir o yaxşıdır ki, biz əvvəllər qurdu yalnız bioloji mühitlərdə, məsələn, nəcisdə aşkar edirdik, mütləq orada tapmalıydıq. İndi artıq qanda da o hansısa qurdu varsa onların sistəri təyin olunur. Bugün yəni bizim qidalanmağımızdır, yəni nə yeyirik, nə içirik, yəni ki, müəyyən qədər qidalarla daxil olur və ən çox da bu immun sistemin zəifləməsi nəticəsində olur. Ona görə də qurd xəstəliyin özü təkcə problem yaratmır. Qurd xəstəliyindən sonra əmələ gələn dizbakterioz qurddan daha çox ziyan verir. Ona görə də çox yaxşı olardı ki, bu təyin olunmuş qurdların hamısının xüsusi müalicəsi var. Yəni bizim vaxtımız burada qısadır, ona görə də mən adını çəkə bilmərəm, yəqin... Bir dəqiqə vaxtımız var, zəhmət olmasa bir nəsə. Bizim, məsələn, qurd tiazol çayımız var. Demək olar ki, çox qurdlara təsir edir. 12 yana bağırsaqda da parazit yerlən qurdlar üçün də çox gözəl bir vasitədir. Yəni, bundan istifadə olunsun. Amma bir 15-20 gün müddətində istifadə olunsun. Və istifadə olunan müddətdə də yağlı yemətləri biraz az daxilə qəbul edin. İşlətmə qaydası da üzərində yazılıbdır. Çox sorunsuzdur. Amma bir arada onu xatırladım ki, müəyyən bir dərmanları qəbul edəndə arada bir işlədicilər qəbul etmək lazımdır ki, yəni mədə bağırsaq sistemi təmizlənsin. İçərisində işlədici bitkilər. O da var. Bəli. Həm qurdqovuzu və işlədici bitkilər. Təşəkkür edirəm Füzuli müəllim, təşəkkür edirəm Arzu xanım. Əziz tamaşaçılar, sizə də təşəkkür edirəm bu bir saat ərzində bizimlə oldunuz, bizimlə suallarınızı ünvanladınız. Biz sizin suallarınızı yenə gözləyirik. Sabah görüşmək ümidi ilə sizdən ayrılırıq. Elə bu məkanda, bu zamanlar sizinlə görüşəcəyik. Sağ olun, sağlıqla qalın və çarəsiz də qalmayın.